üçün də Azərbaycanda, Azərbaycan adlı dövlətin işğaldan xilas olması vacibdir. Azərbaycan dövləti bütün qurum və quruluşları, siyasi mühiti, yönetimi, bürokratiyası, nazirlikləri hamısı işğal altındadır. Bu işğaldan, İran işğalından, Soros işğalından, Fethullah işğalından, Rusya işğalından, Macron işğalından Azərbaycanı xilas etmədən biz Azərbaycanımızda millətimizin də sosial və rifah halını yaxşılaşdıra bilməliyik. Bu sözleri Kanal 13'ə müsahibəsində Turan Partiyasının başkanı Cahandar Bayoğlu deyib. Partiya başkanı Azərbaycan xalqına müraciət edərək bildirib ki, Azərbaycanda olan bütün rus dili məktəblərini boykot etmək lazımdır. Xarici İşlər Nazirliyi tamamilə Rusiya Xarici İşlər Nazirliyinin bir şöbəsi kimi fəaliyyət göstərir. Prezident İlham Əliyev də hələ bir il öncə bildirdi ki, Azərbaycan Xarici İşlər Nazirliyinin səfirlikləri olduqları ölkələrin və ayrı-ayrı dövlətlərin daha çox maraqlarına xidmət ediblər. Və eyni zamanda Xarici İşlər Nazirliyində olan biabırçılıqlar üzə çıxması, və eyni zamanda Xarici İşlər Nazirimizin Amerikada orada burada çıxartdığı hoqqalar və Lavrovun əsgəri olaraq bütün onun əmrlərini yerinə yetirdikləri hər kəsə bəllidir. Amma təbii ki, nazir dəyişsə də nazirlikdə olan bütün hoqqabazlıqlar hələ də qalır. Hələ nazirliyimizdə olan Rusiya xüsusi xidmət orqanlarının əlaltısı olan idarə rəisləri, nazir müavinləri, səfirlər yerində qalır. Heç bir dəyişkənlik yoxdur. Bugün Moskvada olan səfirimiz Polat, Bülbülün oğlu Polat Azərbaycandan çox Rusiyaya çalışır. Ukraynada olan səfirimiz İsmailova Azərbaycandan çox Rusiyaya çalışır. Eyni zamanda bütün səfirliklərdə, xaricdə olan səfirlikdə olan səfirlərimiz Azərbaycan adına deyil, Lavrov adına fəaliyyət göstərir. Bunların hamısı Lavrovun üstünün davamı Azərbaycanda deyilmi? Eyni zamanda Lavrovun hərbi sənaye kompleksinin təmsilçisi olmaqla Azərbaycanın Müdafiə Nazirliyində olan Nəcməddinlər, Hikmət Həsənovlar və digər generallar onların strukturlarının uzantıları deyilmi? Və eyni zamanda bugün AzTV, İctimai TV kimi bir çox dövlətdən maliyyələşən və dövlət adına fəaliyyət göstərən qurum və quruluşlar, media holdingləri, Ramiz Ənvərov üçün formalaşdırıq qurum quruluşlar öz yerində qalmırmı? Onlar Moskvanın uzantıları deyilmi Azərbaycanda? Orada onların televiziyalarda çıxış edən Tofiq Zülfüqarovlar, Rusul Musabekovlar, Namazovlar, Lavrovun əsgərləri deyilmi? Eyni zamanda Azərbaycanın prezident aparatında, nazirlər kabinetində və digər bütün qurum və quruluşlarımızda bu əsgərlər azdır. Təbii ki, çoxdur. Biz bunlardan danışırıq. Nə qədər adam desəniz, onların adlarını çəkək. Məclisimizin 80% onlardan ibarətdir. Bugün Azərbaycan Nazirlər Kabineti qocaların dəki bir futbol takımına bənziyir. Kim işdən çıxır, orada müşavir gedir, orada şöbə müdürü olur, orada idarə rəisi olur. Və eyni zamanda Nazirlər Kabineti Azərbaycan adına fəaliyyət göstərir. Bunlar hamısı orada olanlar, hər kəsi hamımızın gözü qarşısında baş verir. Azərbaycanda bugün xalqın iradəsini əks etdirən çox az sayılı nazirlər var. Gənc nazirlər qoyulur. 3 gündən sonra qocalar və əjdahalar onları ələ keçirirlər. Və Azərbaycan dövlətinin əleyhinə fəaliyyət göstərən qurum və quruluşların əsgərinə çevrilirlər. Təcrübəsizlik və eyni zamanda maddi imkanları onlardan az olduqlarına görə onların təsir altına keçirlər. Azərbaycan dövlətinin deyil, çətələrin əsgərləri olurlar. Rusiyanın bugün kuklalarına çevrilirlər. Hələ bu Rusiya qüvvələridir. Azərbaycanda İranın, Tehranın, ayrı-ayrı əyatullaların, əyatullah uzmaların və eyni zamanda Höcətdül İslamların, Ocaq Nicatların görün nə qədər əsgəri var. Və eyni zamanda Azərbaycanda Macron Avropasının, Avropa Şurasına gədəl yeniyən nə qədər əsgərləri var. Biden Amerikasına, Sorosa, Fethullah Gülənə xidmət edən görün nə qədər qüvvələr var. Biz Azərbaycan təbii ki, böyük bir fəlakətin içərisindədir. Millət silkilməli və eyni zamanda silkilənərək bu güclərə qarşı birliyini ortaya qoyub dövlətimizi xilas etmək bizim ümumi vəzifəmiz olmalıdır. Kimsə gəlib bizim yerimizə dövlət qırası deyil. Bugün Azərbaycandan rusbaşlar dəf olub getməlidirlər. Bugün Rusiyanın adını çəkən istənilən bir şəxs Azərbaycanı tərk eləməlidir. Rusiya sevgisini bildirənlər xalq tərəfindən dışlanmalıdır. Bugün mən Azərbaycan xalqına müraciət edirəm.
Bütün Rus məktəblərindən övladlarınızı geri çəkin. Rus məktəblərini boykot edin. Rusiyada olan nə varsa imtina edin. Rusiya böyük Türk millətinin və Türk dünyasının bir nömrəli düşməni olaraq bugün qarşımızdadır. Biz nə qədər onlarla dost olmaq istəyirik, Qarabağda qarşımızda çıxır, savaşda qarşımızda çıxır. 30 il Azərbaycanı işğal altında saxlamaq üçün bir ovuc erməninin yanında olur. Rusiya nə qədər əl uzadırıq, bizə qarşı müharibədən əl çəkmir, millətimizi əzməklə məşğul olur. Amma bugün Rus sevgisini daşıyanlar yanımızda, böyrümüzdə gəzir. Nazir kimi çalışırlar, gədələri parlamentdən bizə dil uzadır. Rusiyanın hərbi bazalarının Azərbaycanda olmasından bağlı açıqlamalar verirlər. Cənablar, sizin son dövrünüzdür. Rusiya sevginiz başınıza dəyəcək. Bu millətlə oyun oynamayın. Bu millətin dövlətinə və onun qurum və quruluşlarına qarşı çıxa bilərsiniz. Çıxdığınız bu güc, bu enerji sizin özünüzə yönələr, sizi yer üzündən silər. Biz bugün böyük türk millətinin bir parçası olan Qazaq türklərinin və Azərbaycan qədər bizim də dövlətimiz olan Qazaq elinin, Qazaq dövlətinin başında oynanılan oyunlardan çox həyəcanlıyıq və bu siyasətdə Qazaq xalqının yanındayıq. Və eyni zamanda mən hesab edirəm ki, savaş olacaqsa Azərbaycan Qazaq xalqından bir yerdə Rus imperiyasına, onun Wagner terrorist qüvvələrinə qarşı müharibə də olacaq.